Gəncə şəhərində 4 ailə Fərrux yüksəkliyi istiqamətində itkin düşən əzizlərindən 30 ildir xəbər gözləyir. Bu ailələr Fərrux kəndində aşkarlanan insan qalıqlarının ekskumasiyasının nəticələri ilə 30 illik intizara son qoyulacağına ümid edirlər. Dedi, gedirəm də, qeyrətim sığışdırmır özümə, gedirəm. Çıxdı, getdi. 58 yaşı var idi. Məsciddə bağban və mühafizəçi kimi çalışan Hüseyn Hüseynov az qala 60 yaşı haqladığına baxmayaraq 1992-ci ildə 5 uşağını, ailəsini geridə qoyub könüllü döyüşlərə qatılır. Barışıq günü dər mən qız qaçıtmışdım, kətlə toydum. Bizə demişdi, gedin gələcəm ora. Özündən qala xəbər gəldi ki, belə-belə vuruldu qaldı. Mühasirəyə düşdü, vuruldu qaldı, yanı axtarmayın. Qardaşı öldü, şəkilinə vurdurduq, şəkilinin köyündə qarşısında. Elə mahmum görünmədi. Boş şəkil, elə belə. Hüseynovlar ailəsi atalarının 1993-cü ilin yanvarın 19-unda şəhidli zirvəsinə ucaldığından bu günlərdə Fərrux yüksəkliyində aşkarlanan qalıqlar arasında onun da izinə rast gəliniləcəyindən əmindilər. Amma Məmmədovlar ailəsi onlar qədər ümidli deyil. Əsgəri şəkildi, hələ bir şey. Bir 40 dənə saldatdı, parada şəkildi. Dedi, parmağını qoydu ki, bu oğlan bizlə bir yerdə əsirikdə olubdu. Yəni, o Bakıda olan haqqı isə o qonşu dediyi, sonra 92-də yerdən gətdiyi oğlan şəkili qoydu ki, bu oğlan mənlə bir yerdə olubdu. Hadisələr Mehman Məmmədovun 20 yaşına, əskərlikdə olduğu dövrə təsadüf edir. O, hərbi xidmətdə tapşırıq yerinə yetirərkən, 92-ci ilin sentyabrın 10-unda Fərrux yüksəkliyində itkin düşüb. 30 ildir biz onun xəbərini gözləyirik. 30 ildir itkin düşüb. Bizə bilərdik ki, sağdır, ölüsüdür, var, dirisi var, nəyi var, onu bizə bilmək istəyirik. İndiyədək Mehmanın əskərlikdən yazdığı bir parça məktubu ilə təsəlli tapan bacı və qardaşları bugün qarışıq duyğular yaşayır və ekskumasiya nəticələrini səbirsizliklə gözləyirlər. Fərrux yüksəkliyində itkin düşən Gəncə sakinlərindən biri də 1969-cu il təvəllüdlü Eldəniz Həsənovdur. Dörd qardaşın ən kiçiyi olub Eldəniz. Artıq bir neçə ildir qardaşları vəfat ediblər. Bugün onun sorağını gözləyən ailənin yeganə davamçısı anardır. Uşaq olmuşam. Atamın dediklərini deyirəm. Yəni, belə vətənpərvər bir insan olub. Gedib, o da elə qismət. Yəni, belə alınır. Sonra xəbər alamadıq. Dedilər ki, yəni, əsir götürdü. Təzdən dedim, araşdırdı atam. Təzdən dedilər ki, şəhid olubdur. Ot kökü üstə bitər deyiblər. Döyüşlərə könüllü qatılan 34 yaşlı Həsən İsrafillinin itkin düşdüyü 1992-ci ildə bacısı oğlu dünyaya gəlir və bu aslan 28 il sonra dayısının qisasını alaraq Şuşa fatihlərindən biri olur. Mən eləcə daimi yolla getmişəm, daimi fikirləşmişəm, daimi ümidlərimlə getmişəm ora, bəlkə çıxa qabağıma, bəlkə gedərəm, görərəm. Gedən kimi birinci getmişəm, Şuşa türməsinə girmişəm ki, bəlkə də ümidlərlə, eləcə ümidlərlə. İndi də eşidəndə ki, ordumuz Fərrux yüksəkliyini alıb, oradan nəşlər tapılıbdır. Mən də bütün ailə üzvləriniz kimi şükür edirəm. Bir anlıq düşündüm ki, onun 7 yaşındakı qızıyam. Haradasa da ürəyimdə rahatçılıq var ki, 30 ildən sonra ən azından mən onun evlat kimi borcunu ödəyə bilərəm. Mən onu Şəhərlə xiyabanında dəfn edəndə qulluğunda durub haqqını az da olsa ödəyə bilərəm.